Sponsor SPR Sosyal Psikoloji Rehabilitasyon Merkezi. İnsanların hayatta gereç olmasın günahı, günaha badelenir bendelerin öz tamahı. Sen baban kasıp olup onun olmayıp silahı. Bunu mene babam deyip malumatım vardı benim. Bunu mene babam deyip malumatım vardı benim. Bir rehabilitasiya mərkəzindəyəm. Əgər yaxınlarınızda narkotik vasitə və yaxud da alkoqolizm və qumardan əziyyət çəkənlər varsa, buyurub gəlib müalicə alıb sağala bilərlər. 12 addım proqramının sayəsində sizin yaxınlarınız bu bəladan qurtarmaq şansı var. Bizim mərkəzimiz bizim dövlətin bütün qanunla çərçivəsində fəaliyyət göstərir. Neçə vaxt narkotik istifadə edirdiniz? 4 il. Artıq neçə vaxtdır burdasınız? 5 aydır. Öz üzərimdə çox çalışıram, bəhrəsini də görürəm. Bura gəlmişəm sağalmaq üçün və bəladan qurtarmaq üçün. Narkotikdən 3 ildir istifadə edirəm. Özüm də burada 2 aydır buradayam. Şükür Allah ki, yəni, hər şey qaydasındadır. Yəni sağalmağa doğru gedirik, yəni addımlayırıq. Bu rehabilitasiya mərkəzlərini sizlərə təqdim eləməyim də məqsədim odur ki, bilin, məlumatınız olsun ki, belə bir mərkəz var. Tam əminliklə öz yaxınlarınızı burada müalicə üçün yatızdıra bilərsiniz. Şahid, salam. Əleykəm, salam. Necəsiz? Şükür Allah. Allah deyirdi, yanmış o da. Azad Dağlı kimdi? Azad Dağlı kimdi? Azad Dağlı... Sualı ona görə verdim ki, gənc nəsil ola bilsin, tanımaya bilər. Ola bilər. Amma istərdim ki, tanısın, ona görə mən buradayam. Azad Dağlı bu... Meyxanada o hindiki kimi yox, o vaxtı çox az idi, bu qədər sağ yox idi. O vaxtı meydanlarda o sözünü deyən, meyxana ilə sözünü deyən şairlərdən biri olub, Azad Dağlı. Dağlı indi hamısı deyir Dağlı, tək mən də öyrəm Dağlı, ancaq ki təxəllüsüm məhbusdur, Azad məhbusdur. Məhbus niyə? Qəribə səslənmir səncə nə aid, Azad məhbusdur. Qaribisiz. Azad məhbus olar. Bizim məhbus evimiz dünyanın içindəki zindandan gedmir söhbət. Dünyanın özündən gedir söhbət. Yəni ki, doğulan gündən bu dünyada insan özünü tanıyan gündən qəribdir. O mənim bir qəzəlimdə də var belə bir işarə. Ruh bədəni tərk edib gedəndə azadlıqdır. Bizim azadlığımız ondadır. Ay zonadan zon bu gecə başladı. Meyxana aləmi gəlir iştah bizə. Allah bu günü yazmasın günah bizə. Bu günü çox görməsin o Allah bizə. Biz nökərik xan bu gecə başladı. Biz nökərik xan bu gecə başladı. Ay zonadan zon bu gecə başladı. Şair, bəx dediniz ki, o vaxtlar meyxana deyəndə. O vaxtlar deyəndə hansı neçənci illər idi və həmin vaxtlarda kimlərlə meyxana deyirdiniz? Mən meyxana başa düşdüm. Meyxana demişəm, intiqam olub. Düzdür, indi bilmirəm ad seçmək nə qədər düzdür, nə qədər düzdür. Namik məna, mahir zürət. Əsas mahirlə meydan bölüşmüşük. Yəni, vədə qürbətə də gedmişik, Rusiyaya da gedmişik, gəlmişik. Əsas mahirlə meydanlarda olmuşam. Ən əsası. Neçənci illərdə? 90-ın əvvəllərindən hesab eləyək də. Yəni neçənci ilə kimi? Azad Məhbus neçənci ildə artıq demək olar ki, efirlərdən, məclislərdən
yoxa çıxdı da deyək. Görsənmədi. Ardasa 2000-ci ildən. 2000-ci. Bəli, seyrək olmuşam məclislərdə. Amma ki 2000-ci ildə bir dənə qəza keçirdim, səhhətimlə bağlı. Ondan sonra biraz uzun müddət. Hələ demək olar ki, ondan sonra hələ meydanlara çox az-az. Bəlkə də seyir, hələ bir ildə 2 dəfə, 3 dəfə bədənsi düşürdüm məclislərə. Onunla bağlı əsas çıxmadım. Bir də ki, səbəblər çox deyə nail. Danışaq da söhbət edək. Səbəblərin ən birinci mənə təsir edən səbəblərdən biri budur ki, çıxırsan meydana. Aha. Dəvət alırsan məclisə, gedirsən meyxana deyirsən, başlayırsan meyxana deməyə. Bir görürsən ki, dəvət alınmayıb, yaxırı hər kimsə bir dənə gənc çıxır. Biz gənc olmasın, hələ tutalım, hələ mənim öz yaşımda olsun. Yaxır. Əsas əksər hallarda gənclər çıxır. Çıxır, öz bilmir, beyi tərif eləmir, bir məclisə uyğun demir, təhqirə keçir. Ələ yerlər olur ki, evladın yaşında bir uşaq çıxır sənə, təhqirə keçir. Gördüm ki, məni içində ördə bu. Məsələm də olub ki, toy yerisində demişəm ki, hələ bir şey olacaqsa, mən gəlməyim. Yəni, çox ona görə biraz belə küskünlük oldu məndə. Üzütüm, yüz bayılım, bir zatım vardı mənim. Babamın yadigarı, avdamatım vardı mənim. Babamın yadigarı, avdamatım vardı mənim. Sən versəm, azad hər bir mənələm. Üzütüm yüz boyumun bir zatım vardı mənim. Bir insan yemiş ama konfeti onun lezzeti var. Özü de boynumda gör ne kadar kıymeti var. Bilirsen bayramın zibinde hemşe konfeti var. Konfet çok bahadır bayram onun kıymeti var. Bak sana vermek için göy salatım vardı benim. Ben sana vermek için göy salatım vardı benim. Üçüküm yüz koyunum bir zatım vardı benim. Çok cavan 21 yaşında oldum. Allah rəhmət eləsin. Allah rəhmət eləsin. Ondan sonra bugünə kimi nəinki meyxana ilə bağlı toy məclislərinə, ümumiyyətlə toy məclislərinə gedmirəm. Məsələn, hiss edirəm ki, istəmirəm də yəni. Yalandan durub gedib orada şənlənə də bilmirəm. Şair, bu qədər belə deyək də, arıqlamağınızın səbəbi nədir? Çox dəyişilmişsiniz də. Yəni, mən sizi ancaq YouTube-da görmüşəm, ancaq belə internetdə görmüşəm videolarınızı. İndi sizi gördüm canlı-canlı, yəni şoka düşdüm bir yerdə. Bu 2-3 il bələyəm, uşaqdan sonra bələyəm, yəni aralamışam bələ. Ondan qabaq da bir az, demirəm 2000-dən bələ xəstəlikdən sonra canımın, adam cismini rahatladır, cismi rahatlıq tapırsan, nail. Aha. Başın ağrıyır, dərman içirsən, baş ağrın keçir. Yaxud yorğun olursan, istirahat edirsən, yorğunluğun zamandan çıxır. Ancaq ruhu rahatlıq tapmaq çox qəliz məsələdir, çətindir. Ruhən rahatlıq tapmaq olmur. O da ki, bizim kimi insanlar çox həssasdır bu mövzuya. Bir insan əgər insanın yaxını, əzizi, doğması dünyadan köçürsə, rəhmətə gedirsə, hər hansı bir səbəbdən, həyatda qalan, dünyada qalan onun yaxını, onun üçün əzab, əziyyət çəkməlidir mi, yoxsa yaşamaq üçün davam eləməlidir mi? Əsla yox. Yaşamaq üçün davam eləməlidir. Çünki bu reallıqdır. Bu reallıqdır. Yəni ki, mən özüm şəxsən, nail, tam səmimi etiraf eləmək istəyirəm. Dərd deyilən bir şeyi düzgün tanımamışam. Mənim kimi bir insan, hansı ki biz biraz daha da dərindən tanımalıyıq, mən tanımamışam. Mən son 3 ildə sözü gedən həmən o qəzadan sonra, uşaqdan sonra o mənə dərdi tanıtdı, tanış elədi mənə dərdinə. Ona məxsus idi, o vermişdi, o da apardı, mən isyan eləmədim. O ayağımız əzilirdi, ay bu dərdi, dişim ağrıyır, dərd çəkirəm. Hər şeyə adını dərd qoymaqla dərdə mənzərə gəlir ki, haqsızlıq edirik dərdə. Dərd təqvanın başlanacağıdır. Bir insan dərdi tanıyırsa,
O təqvanın başlanğıcıdır. Təqvayı aparan yoldur. Varlılarda çox incə olan bir ürək olmaz. Bu dünyada düz olar, oğul odur ki olmaz. Boş-boşuna əl çalmaqla ayınşan bir şey olmaz. Bizi də yadımıza salın, biz kasıb evladıyıq. Hambalıyıq, hambalın, biz kasıb evladıyıq. Başı açıq, ayağı yanın, biz kasıb evladıyıq. Nur saçan şəm kimi artıq sönürəm, ağlayıram. Belədir rəsmi həyat, külə dönürəm, ağlayıram. Hələ də anlamıram yanmağımın məqsədini. Baxıb əhvalıma hərdən gülürəm, ağlayıram. Gözü həsrətlə bu yollarda atılmış ananın necə dərd çəkdiyini mən bilirəm, ağlayıram. Mənə bu dövr zaman zülm eləyir, ağlamıram. Elə ki, kövrək ürəklər görürəm, ağlayıram. Elə ki, kövrək ürəklər görürəm, ağlayıram. Bir dənə izazı verirsiniz, buna qəzələ bir dənə şey gətirmək istəyirəm. Mən Aypara zəmiyyətində işləyəndə, Nail, Gədəbəydə bir evdə olduq. Anamın 7 evladı vardı, oğlu. 7-si də Rusiyaya çıxıb gediblər. İndi bizdə siyahıda var da ehtiyacı olanlar. Yəni gedirik, evinə baxırıq, gör nə deyir bizə. Ev yanıb, dədə-baba evi. Həyətdə adam ürəyi parçalanır da, əlbək ki, bir damdır, toyuq damı da, hin. O damı, qrabatını da qoyub onun içində. Deyir ki, bir dənə şifir verin mənə, qrabatını üstünə qoyaq ki, istanmayayım da, gedir. Gör, ana ya, 7 də oğul böyüdü, bu. Özə ki, bizim bələdçi vardı yanımızda, danışırdı ki, bu necə imkanları var da. Orada mənim özümdən asılı olmayaraq, mən bunu demişəm, mənə gözü həsrətlə bu yollarda atılmış ananın necə dərd çəkdiyini mən bilirəm, ağlayıram. Mənə bu dövrü zaman zülm eləyir, ağlamıram. Elə ki, kövr. Bunu orada bədahətən, həmən bunu o buklet deyirlər, nə deyirlər, Aypara'nın bukleti çıxmışdı, orada yerləşdirmişlər yəni. Yəni bu şair, o görürsən məsəlçün, o şeyi, səhnəni görürsən, o necə deyərlər, bir o hadisəni görürsən, sonra onu nəzmə çəkirsən, o doğrudan da adama ləzzət edir. Hələ mən çox yazdıqlarım, hələ çoxsa əksəri belə deyir, Nail, valla, geri əvvəldən geri yığaydım olar bir yerə, həmsi itirmişəm, bir yaq qeyd etdim, dəftərlərə itirmişəm, yazım var. Allah qoysa bir yerə yığaram, inşallah gələcəkdə qismət olar, bir kitab biz də bıraxarıq. Şair üçün yazdığı şeiri itirmək, yəni evladını itirmək üçün bir şeydir, həqiqətən də. Bir mahir, məsəl üçün, ya Namik, ya qeyri-meyxana deyən dostlarım da əsas mahir götürək. Mənim mahirlə, o da mənə deyirdi, mənim ahirət qərdəşim mənə deyirdi, hələ mənim də ahirət qərdəşimdir. Yəni ki, çox şey bağışlayar adama, etiraf eləyər mahirlə, çox şey bağışlayarsan. Ancaq ki, sən yazdığı kimsə mənimsəsə, onu bağışlamazsan. Bəlkə də səni söyəni bağışlayarsan, ancaq ki, o evlad kimi bir şeydir yazdığım bir əsər. Onu itirmək doğrudan da, mən neçə sənə dəftər itirmişəm, indiyəcəm onu dərdini çəkirəm. O, mənim dəftərlərim yox, yoxa çıxıb. Ya, mən sizə onu maraq etdirəmiyəsəm yazdıqlarımdan, yəni ki, bir nəsəsini də. Şair, bu mahir cürətlə müsahibə alanda ona sual verdim ki, sizi gəlib dostlardan, tanışlardan axtaran olurmu? O da cavabında verdi ki, qapını küləkdən başqa heç kim açmır. İzləmiş. Bəs sizdə necədir vəziyyət? Mahir qabağa düşüb də, qabağa düşməsəydi mən deyərdim o sözü. Yaxşı ki, küləklər də əsir də, hərdən qap pəncərənin səsi gələndə elə bilirsən ki, qonağın gəlir, elə bilirsən ki, səni xatırlayıblar, kimisə yadına düşmüsən. Düzünsən, mən səmimiliyi sevirəm də, təbii olmağı sevirəm də. Yox, küləy də biz döndə. Heç olmasa yuxularıma da gəlmir ki, biraz təsəvvür tapın. Məndə heç o küləy də yoxdur. Qulağa da ya Allah canını sağ eləsin. Hərdən gəlir, başa çıxır, tələbəm. Bir də ki, mahirlə görüşürəm, otururam, dərdləşirəm, söhbət edirəm. Mən də elə eyni dərd. Allah göstərməsin et zamanlara qəmxanamı. Harda olsam dostlarım.
Niye axtarmırlar? Sizce nədəndir? Mən axtarmayanda günah görmürəm. Axtarılmayanda və səsim özümdə görürəm günahı. Bir insan ait. Bugün necə isə o mühəndisi özüdür. Həqiqət budur ki, özümdə görürəm günahı, gəlib axtarmırlar. Ancaq ki, bir insan kimi onlar dillərinə gətirmək olub. Ələlə var ki, indi yıxılırsan, bir səhv edirsən həyatda. İnsana ömür Allah bir dəfə verir. Biliyorsan ki, ömür billah sənə dost dediyi, sən də ona dost dediyin bir insan. Deyir ki, yox, sən büdürəmisən, mən əl verib, bu yolda əl verib sənə qaldıram, mərəm. Əslində əl olmalıdır, əslində o yanımda olmalıdır. Əslində mənə mənəvi dəstək olmalıdır. Kömək eləməlidir mənə. Belə dost dediklərimiz də olub. Bir qeyd etdim ki, özümü günahkar bilirəm. Ancaq ki, belələr də var ki, hələ ilk addımdan, ilk gündən elədiyim o səhifə görə üz döndərib gedib. Yəni ki, bir bəhanə kimi gəlib. Oxşayır ki, bir bəhanədir. Çoxdan gözləyirdi belə bir şey ki, mən bu səhif addımı atım, o da ki, geçsin. Şair Azad Məhbus üçün dost sözünün açıqlaması. Dost. Nail dostu çox olanın nəyi olar, nəyi olmaz? Mən özüm cavablandırım, dostu. Dostu çox olanın dostu olmaz. Çünki dostu çox olanın dostu tanımamağından irəli gəlir. Hər kəsə dost deyir, ailəsinə daxil edir. Bir qardaş yaxşı şeydir deyir, ancaq dost olsaydı, laf yaxşı olardı. Çünki elə bir şeylər var ki, qardaşla bölüşə bilmirsən. Elə şeylər var ki, ancaq ki, dostla bölüşürsən. Elə bir imdad yeri var ki, dad edirsən, onu qardaşdan yox, istəyirsən ki, dostdan istəyirsən də, dost eləsin, o sənəsin. Yəni, konkret olaraq dostu çox olan dostu olmur. Dost mənəsin böyük bir şeydir. Hər incə şeydə, hər balaca şeyə görə dostluqdan üz döndərmək, valla, xəyanətdir. Bax, bu meyxana sənətində məktəbə qayıb, məktəb söhbətini edirəm. Əhmədli məktəbi, yaxud Corat məktəbi, yaxud hər hansı bir məkanın adından. Məktəb məkanın adına bağlı olmur. Məktəb bir sənətkarın, ustadın adı ilə bağlı olur. Hələ olsaydı, məkan adı ilə bağlı olsaydı, Şirvan məktəbi deyərdilər, Sabir məktəbi, Seyyid məktəbi deməzdilər. Yəni, şəriksiz mənə. Əhmədli məktəbi. Əhmədli məktəbi. Məktəb sözü böyük anlamda. Hətta qayıdıram həmən şeyə. Bilsən, hörmətsizliyi gətiririk məktəb sözünə. Bunu Mehman Əhmədli, məsələn, Əhmədli məktəbin lideri kimi gelir də. Televizirdə, məsələn, dəfələrlə yarmeyxana yarışmalarında Əhmədli məktəbi, nə bilim, Bakı məktəbi, nə məktəbi başdan ayağa yanlışdır. Bunu, yəni ki, ziyalılar baxırlar, qulaq asırlar. Onlar görürlər bu iradı. Bu nəticədə nə edir? Zərbəni vurur sənətə. Məktəb ziyalının adından, stillə bağlıdır. İstil nədir? İdeyan formasıdır. Ritim onun hərəkətidir. Bəli, ritim mənim ideyama görə, mənim ritimim, bilin, xarici görkəmimdir. Mühəndisi mənəm, yəni. İstil məktəbə çevrilir. Yəni ki, məsəl üçün, Sabir məktəbi, hansı ki, davamçılarını adlarını çəkə bilərəm, Baba Finhan, Allah rəhmət eləsin. Yəni ki, bu həmən məktəbin davamçısıdır. Bundan da betarı odur ki, toyda baxıram YouTube-da, əminəm ki, siz hamınız görmüşsünüz bunu. Mənim elə həmkarlarım da bunu bilir. Gündəmdə gedən meyxana deyənlərdir. Aha. Hamısı, hər toyda vardı onlarda. Hər toyda var, bəli sağ olsunlar. Yaxşı da deyirlər yəni ki, o söhbəsi yox. Ona qarışmıram. Qarışdığım mən narahat edən nədir? Deyirlər meyxananı, sonra deyirlər ki, biliyorsan rəqibi deyir ki, məsələn, ay filan kəs, bir dənə əruzdasıda qapıya.
Bunu ziyalılar baxır. Bunu bəlkə YouTube'da da dünyaya yayılan şeydir də. Hər yerdə baxırlar. Sən bir yan bir yağdan əruzda demir. Hesab əzində deyirdin meyxana. Hesab əzində meyxana ümumiyyətlə olmur. Meyxana əruz əzindədir. Allah vüqara rəhmət eləsin. Vüqar biləcəri. Qəni qəni rəhmət eləsin. Aidinə də Allah rəhmət eləsin. Dünyasını dəyişən şairlərə Allah rəhmət eləsin. Mən vüqarın meyxanalarından bu YouTube'da çox nadir hallarda belə boş ucuz fikirə sözə rast gələrəm. Fikir verin o meyxanalarına. Mən özüm bunu səmim qəlbimə etiraf edirəm, deyirəm. Mənim oturub günlərlə fikirləşdiyim sözlər ki var, mən o rəhmətlikdən bəla edən görmüşəm. Bu vaxt tələb edir. O doğrudan da indi deyərsiniz birdən mövzunu Vüqarın üstündən. Vüqar, mən onunla cəmi cümlə tanıb bir dəfə həm söhbət olmuşum o şairlə. O daxili aləminin, o zənginliyinin 1%-ni o çatdıra bilmirdi. Bana Nail, bir dənə üzr istəyirəm çox-çox. Yatırsan, yuxu görürsən. Yuxunu gördüyün kimi danışa bilərsən. Xeyr. Mümkün deyil. Çünki Allah Taala məhdudiyyət qoyub. Allah Taala insanın bən nitqində 3 sürədir. 3 dənədir nitqində. Ələ şeylə var ki, onun adı yoxdur tamamilə. Bana yuxunu, necə da, mən məsələsəm yuxunu bana olduğu kimi daha bilirəm, ha, özümə aid əyandır ya, bilirəm nədir, nədir. Ancaq o adını deyə bilmirəm də. Kimis müsahibimsin, onu mən tam açıqlaya bilmirəm. Çünki o ölçüdə nitq yoxdur. O daxili aləmin zənginliyini də bu şairləri adi adamlardan ayıran şey bilirsiniz nədir? Şairlər mənəviyyəti mənəviyyata libas geyindirə bilir. Yəni onun tərifini verə bilir. Ancaq adi adamlar verə bilmir. Mənim, hələ bir ki, o daxili aləmin zənginliyi var, ha. İndi bundan sonra gələcəkdə də hər hansı bir şair belə həm söhbətin olsa, onlar da mənə gəlir ki, eyni fikir deyəcəklər. Onların, mən özümə aidini deyirəm. Mən özümə aid olan daxili aləmin var, zənginliyi. Onun mən nəinki 1%-ni, 1%-ni neçə də birini çatdıra bilmirəm. Adam itirir başını, valla itirir başını. Ona görə əsil şair ya əsəbində nəsə çatışmamazlığı göstərir. Hər hansı bir davranışında bunun çatışmamazlığı göstərir. Nə üçün? Çünki ədəbi bir şeyin axtarışındadır ki, onu deyir, istəyir ki, onu çatdırsın, çatmır, ömrü çatmır. Mahir də indi təbrik edirəm, deyir, ikinci kitabını bıraxdı. İnandırım sənə ki, o xalqsın, onu sevənlərsin. Yaxşıdır, iki dənə kitab qanı olurlar haradasa. Özünü dindirsə, o qanı olmaz ona. Çünki o yaxşı bilir ki, o daxili aləminin zənginliyini heç 1%-ni çatdırmayıb orada. Ay canım atam bu gecə başladı, şairlərin yaxşı söz marağı var. İçən adamın qabağında ağı var, İçən adamın daima arağı var. Meyxananın bayram gözəl bağı var, Azadlı bağban bu gecə başladı, Azadlı bağban bu gecə başladı. Ay canım atam bu gecə başladı, Ay canım atam bu gecə başladı. Ələ bir dəryadır ki, bu aləmdə, inandırım Nail, istəyirsən ki, dibindəki torpağı görəsən, rəngini tanıyasan, baş vurursan, o torpaqdan götürə bilmirsən, nəfəs çatmır axı. Geri qayıtmaq istəyirsən də, nəfəs çatmır. Ancaq ki, düşünürsən ki, geri qayıtsan, onu da bu havaya çıxmayacaqsan, yarı yolda öləcəksən. Deyirsən ki, hələ torpaqdan götürüm, yenə də torpaqdan götürə bilmirsən, qalırsan ikisinin arasında. İki dünya arasında qalan avarələr, Allah mahirə can sağlığı versin bir sözü var. Yəni ki, bu belə bir aləmdir. Bunun elə bir dəryadır. Bunun nə torpağının rəngini tanıyırsan, nə də ki, dala qayıtmağa nəfəsin buna icazə vermir. Yəni, yarı yolda qoyur adamı. Hamısı, heç biri qanidir. Bütün şairlərin hamısı, heç biri qanidir yazdıqları ilə. Hansı ki, o yazdıqları onlara sözləri ilə özlərinə heykəl qoyan şairlər var da indi, klassikalar var. Ancaq onların özlərini qanun eləmir o. O dinləyicini qanun eləyər haradasa. Zənn eyləmə bir damla, bir zərrədir dəryada. Çün damladan asildir dərya özü dünyada. Yalnız sənin içindir olsa əməlin salih, bir zərrə qədər səhvin bir nəsli verər badə. Gər çıxmasaydı xain əhdində küfə əhli,
Peyğəmbər əhli beyti ölməzdi Kərbəlada. Oldu şəhid ol məzlum, Kövsər suyunu içdi, ancaq Yezidin adı lənətlə düşür yada. Cismim hələ azaddır, ölsəm olacaq məhbus. Ruhum hələ məhbusdur, ölsəm olar azadə. Ruhum hələ məhbusdur, ölsəm olar azadə. Tələbə yetişdirmişsiniz müşahir? Tələbə varımdır, bəli. Gülağa öz məhəlləmdə qalır, məhəl uşağımdır. Yetişdirmişəm. Yəni ki, necə istiqam, öz canımda 2% var idi, o faizi artırmışam. Ancaq çox ağır yer yoldu bu yol. Nail, çox cavanları yoldan çıxardıb bu yol. Böyük arxanadır. Ağa Səlmə Allah rəhmət eləsin, bir meyxana böyük arxanadır. Çox əksəri, məsələn, görürük də gözümüzün qabağında olub da, Allah növbəti yetişən gənclərdən uzağa dəsin, yaxşı gənclər çıxıb meyxanada. Əsas da bu narkomaniya ilə bağlı çox yönəldir, çıxardır yolundan. Bilsən, özlərində belə bir şey oyadır ki, meyxana deyən mütləq belə olmalı. Hər hansı bir şeyin aliyyədəsi olmalı, çox qorxuludur. Adam onu gördürəm, heç bir daha istəyən də var, yanıma gəlib gelməyə istəyən var, bir daha ona görə qorxuram, qəbul eləmirəm. Məsələn, öyrətməyə də bir yol istiqamət verməyə ki, baxma, sabah deyərlər ki, pəs Azadın yanına gedib gəlirdi. Yolunu çaşar, çıxar şeytanın yoluna düşər, qorxuludur. Çox riska gedmək istəmirəm. Sponsor SPR Sosial Psixoloji Rehabilitasiya Mərkəzi. SPR narkomaniya və alkoqolizmdən əziyyət çəkən insanlara həm psixoloji, həm də sosial baxımdan kömək olan rehabilitasiya mərkəzidir. Bu asıllıqları olanlar həm özlərinə, həm də ailələrinə çətin günlər yaşadır. Rehabilitasiya mərkəzi təkcə asıllıqdan azad etmir, həm anonimlik qorunur, həm də sosial həyata tam qayıtmağa kömək olacaq kompleks müalicə aparılır. Rehabilitasiyanı bitirən şəxslər bizdə qalıb işləyə bilər. SPR dünyada qəbul edilmiş ən müasir 12 addım proqramı ilə narkoloji asıllığa son deyir.